Təsəvvür edin, işe qəbul için müraciət edirsiniz, ancaq işe götürən nə sizin üzünüzü görür, nə də sizin haqqınızda hər hansı bir məlumatı var. Təki bir avtomobiliniz olsun, bir də sürücülüyü vəsiqəniz və salam. Amma bu sistem özü ilə bərabər bir sıra problemləri də gətirir. Hansı problemlərdir bunlar? Şəhərdə baş verən qəzalar, xanım sərnişinlərə olunan əxlaqsız təkliflər, qanunsuzlaşmalar və s. Hər halda bu kimi problemlər bir araya gələndə hər kəsin ağlında iki taksi şirkəti canlanır. Bəli, taksidə olan problemlərdən danışırıq. İşe götürülərkən qeydiyyat tələb olunmur sizdən? Yox. Ölkədə vətəndaşlar rahatsızlanacaq az sayda taksi şirkətləri var. Son günlər əsasən də Bolt və Uber şirkətlərinin sürücülərinin dırnaqarası qəhrəmanlıqları necə deyərlər, dillər dastanı olub. Hətta ölkə daxilində əksər cinayət əməllərində bu şirkətlərin sürücülərinin adının hallanması sözgedən şirkətlərin fəaliyyətini də sual altına alır. Xarici taksi şirkətləri işe kabul edərkən işçiləri yoxlamırlar. Hətta bəzi hallarda sürücülük vəsiqəsi olmayanlar belə asanlıqla bu şirkətlərdə taksi fəaliyyəti ilə məşğul olurlar. Əsasən də köhnə avtomobil sahibləri internet üzərindən mobil tətbiq yükləməklə bu şirkətlərdə taksi fəaliyyəti göstərirlər. Bəlkə də Azərbaycanda yeganə sahə taksi fəaliyyətidir ki, dövlət nəzarəti və hüquqi tənzimlənmənin işləy olmamasından istifadə edənlər asanlıqla xarici taksi şirkətlərinin Azərbaycandakı fəaliyyətini təşkil edə bilirlər. Bu sürücünün özü də etiraf edir ki, xarici taksi şirkətlərində istənilən şəxsin taksi fəaliyyəti göstərməsinə rahatlıqla şərait yaradılır. Fərqlənmə nişanınız var? Yox. Nə vaxt həkim müayinəsindən keçmisiniz? Müayinədən keçməmiş, tələb olunmur. Kimliyini aparsan, maşın pasportunu, sürücü vəzifəsi qədər verirlər, qeydiyyatdan keçsən. Çıxırsan işinə. Siz saatın işləyirdiniz? Maşının şəxsi idi, istəsəm 24 saat işləyə bilərdi. Pardon, klientin elə bil faizini özləri götürür. Məsəl üçün 2 maada 20 qəpik çıxırlarına, onlar elə faizə işləyir. Son günlər paytaxtda xarici taksi şirkətləri olan Bolt və Uber'in fəaliyyəti ilə bağlı sərnişin şikayətlərinin sayı da durmadan artır. Onlarla təbii ki, mən də rastlaşıram, bəzən təhlükəli sürür. Ona görə özümdən asılı olmayaraq sürücüyə baxıram. Çünki bu halların o qədər biz görürük ki, yəni istərsəməz insanda psixoloji bir təsir yaradır. Çox qaydalarını qırağa qoysaq, bir neçə dəfələrlə narkotik vasitələrdən istifadə edənlər qarşıma çıxıb. Bəzi sürücülər də var ki, qadınlara qarşı bilib-bilmədən əxlaqsızlıq edirlər. Bəs ölkəmizdə ənənəvi taksi fəaliyyəti ilə məşğul olanlar kimi niyə xarici taksi şirkətlərinin də fəaliyyəti qanunvericiliyin tələblərinə uyğun nizamlanmır və yaxud Bolt və Uber'in sürücülərinə niyə nəzarət edilmir? Xüsusi internet portalları müxtəlif tətbiqlər üzərindən sifariş qəbul edib, daşımalarla məşğul olan taksilərin fəaliyyətinə dair bir dənə normativ haqqımız yoxdur. Və ən böyük qüsur da, yəni qanunvericilikdəki ən böyük qüsur ondan ibarət ki, bizdə aqregatorun anlayışı yoxdur. Ona görə də bax bu xaosdan istifadə edənlər var. Məsələn, praktik olaraq həmin aqregatorların sistemi elədir ki, istənilən adam, hətta belə deyək, konkret cinayətkar məqsədi olan adam ora qoşula bilər, özü də polis belələrini də ifşa edir. Azərbaycanda taksi fəaliyyəti ilə bağlı qanun çərçivəsində tədbirlər görülməlidir. Lakin bu sahədə kifayət qədər qanun olsa da, qanunda boşluqlar da az deyil. Bir çox hallarda mövcud qanunvericilik bu cür fəaliyyət növünü tənzimləmir. Sistem qurulmalıdır və bu sistem qurulsa, görəcəksiniz ki, orada o cinayətkarlığa meyllər, hüquq pozuntularına meyllər özləri çıxdaşı olaraq getdilər. Çünki onu görəcək. İkincisi, halal zəhmətlə taksi fəaliyyətlə məşğul olmaq istəyənlər də fəaliyyətdən təhmilləşdirəcəklər ki, orada həmişə qalsınlar. Son bir ilin statistikasına görə paytaxtda baş verən qəzaların əksəriyyəti xarici taksi şirkətləri ilə əməkdaşlıq edən qeyri-peşəkar sürücülər tərəfindən törədilib. Bundan başqa, son vaxtlar hüquq mühafizə orqanlarının taksi sürücülərinin xanım sərnişinlərə qarşı əxlaqsız əməlləri haqqında yaydığı məlumatlarla da tez-tez rastlaşırıq. Tərəfimizdən keçirilən tədbirlərlə ümumiyyətlə bu dövr ərzində təsəvvür edin 400-dən çox taksi fəaliyyətlə məşğul olan şəxs barədə polis orqanına şikayət daxil olub və tədbirlərlə 69 şəxs məsuliyyətə cəlb olunub. Bu, müxtəlif növ hüquq pozmalara aid olduğu üçün məhkəmənin qərarı ilə həmin şəxslər barədə müxtəlif növ cəza tədbirləri həyata keçirilib. Bir sözlə, vətəndaşların rahatlığına hesablanan taksi xidməti bir çox hallarda bu xidmətdən kənar fəaliyyət göstərir. Narko kuryerlikdən tutmuş qeyri-əxlaqi hərəkətlərə qədər. Necə deyərlər, xidmət keyfiyyəti qənaətbəxş olmayan Bolt və Uber taksi şirkətləri sözün əsl mənasında at oynadır. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Xəbərin statusu üçün.